Salam hörmətli izləyicilər. E, Diqqətə çatdırım ki, biz Azərbaycan Respublikası Könüllü İctimai Nəzarətçilər İctimai Birliyi, mən Göyçay Ucar Regional Təşkilatının sədri, eləcə də Planetkom Asaydan xüsusən bu biri Cavid Piryev çəkişə aparır. Mənim birinci məvzumum Planetkom Asaydanın həssi direktoru Mehman Əminov. E, Bildirirəm ki, bizə e, bu günlərdə Göyçayın e, Əli Səmədli küçəsində yaşayan Nuriyev Elbrus Məmmədşah oğlu ev e, 83 ünvanında yaşayan Qardaşımız bizə müraciət etdi və xahiş etdi ki, biz onu çəkiliş edək və bu işi ictimaiyyətə silirsiniz. Çəkiliş icazə verirsiniz? -i? Hə. Eee, qardaşım çəkilişə icazə verdi. Bəli, bildirim ki, müraciətin əsası ondan ibarətdir ki, deməli Nuriyev Elbrus Məmmədşah oğlu, gördünüzmü, ayağından əməliyyat olunmuşdur. Deməli sol ayağı dizdən yuxarı, baldır hissədən amputasiya olunmuşdur. Eee və bildirim ki, onun ürək, yəni açıq ürək əməliyyatı olunmuşdur. Yəni, şəkər xəstəliyi də var e, Elbrus qardaşımızın və o deməli təqaidə çıxmışdı lakin ona deməli ikinci qrup 50 təyin edilmişdir. Bu gün isə Elbrus qardaşımız özü narazılığını bildirir çünki o qeyd edir ki, ona əsinə qalanda əmələt edən həkim də bildirmişdi ki, bu birinci qrupa daxildir əsinə qalanda. Lakin çox təəssüf ki 50 təyin edən yəni mərkəz ona ikinci qrupu vermişdir. Odur ki Elvız qardaşım istəyir ki, adətli qurumlar da xahiş etsin ki, onun yəni 50 dərcə dəyişdirilərək birinci qrupa keçirilsin və biz də baxıb görürük ki, doğrudan da bax bu vəziyyətdə xəstə hərəkətsizdir, demək olar ki, yəni hasa ilə əl çəliyi ilə yeriyir və haqlı olaraq yəni müraciət edir. Biz də bunu ictimaiyyətləşdirib adətli qurumlardan çox xahiş edirik ki, Elbrus qardaşımıza bu işdə kömək olsunlar. Çünki o heç işləmək onun belə deyək, səhhətidir yoxdur. Fiziki, yəni sağlamlığı ona yol vermir. Yəni bu vəziyyətdə qılsası kəsilibsə, əlbəttə ki, o işləyə bilmə seçiyirdə. Ona görə də biz də bir daha qeyd etdim ki, müraciəti əsasən biz çəkiş etdik və ictimaiyyətləşdiririk. Adi qurumlardan bir daha xahiş edirik. Gəlin də söyləyək. Mən ünvanı təkrarlayıram. Göyçay Əlisəmbədlı küçəsi ev 83. Diqqətinizə görə minnətdaram.